müqəddəs vətən, ulu torpaq, qanımızı rənginə qatdığımız bayraq, daim var ol. Sənin uğrunda can verməyə, qan tökməyə müştaq olan, qəhrəman oğlanların var. Səni özünə arxa dayaq hesab edənlər, bütövlüyün uğrunda qarşılaşdığın heç bir əngəli tanımırlar. Nə qədər ki bu millət var, nə qədər ki sən varsan, evlatların vətəninə, vətən isə evlatlarına güvənib gələcəyə addımlayacaq. Bu qəhrəman oğlanlardan biri də Alıcanov Rafiq Cəfər oğludur. O, 11 iyul 1965-ci ildə Qazax rayonunun Kəmərli kəndində dünyaya gəlib. Orta təhsilini başa vurduqdan sonra Kalinqrad şəhərindəki Ali Hərbi Məktəbə daxil olur. Daha sonra Ukraynaya təyinat alaraq əmək fəaliyyətinə başlayır. Amma vətəndən aldığı həyəcanlı xəbərlər onu rahat buraxmır. Elə bu səbəbdən də 1992-ci ildə vətənə qayıdır. Hərbi təcrübəsi olduğundan Rafiq Tovuz rayonuna göndərilir. Daha sonra fəaliyyətini Gəncə şəhərində davam etdirir. Onun şərəfli döyüş yolu Qazax, Axstafa, Tovuz, Gədəbəy, Kəlbəcər, Ağdam, Tərtər, Zəngilan rayonlarından keçir. Kapitan rütbəsinə yüksələn Rafiq xüsusilə Füzuli rayonunda şücaət göstərir. 5 noyabr 1993-cü ildə Füzulinin Kürd Mahmudlu kəndi uğrunda gedən döyüşlərdə o qəhrəmancasına həlak olur. Azərbaycan Respublikası Prezidentinin 16 sentyabr 1994-cü il tarixli 203 saylı fərmanı ilə Kapitan Alıcanov Rafiq Cəfəroğluna ölümündən sonra Azərbaycan Respublikasının Milli Qəhrəmanı adı verilir. Suraxanı rayonunun Qaraçıxor qəsəbəsində adına küçə var. Təhsil aldığı Köçvəli kənd orta məktəbi onun adını daşıyır. Həmin məktəbdə və Axstafa şəhərində büstü qoyulmuşdur. Ailəli idi, bir qızı, bir oğlu yadigar qalıb.